Deməli, biz bugün Python-la bağlı ikinci dərsimizi keçəcəyik. Biz burada input funksiyası, print funksiyası və eyni zamanda şərhlər haqqında məlumat verəcəyik. Print funksiyası nədir? Əvvəlcə ondan başlayaq. Print əslində biz çap bilirik, amma Python-da məlumatı ekrana çıxartmaq üçün print funksiyasından istifadə olunur. Print funksiyası, yəni biz bu funksiyanı yazırıqsa, bunlar düzdür, hər birini göstereceğim nümunələr üzerinde. Deməli, printin ümumi yazış qaydası, print, mötəzə açırıq, ya tək dırnaqda, yəni apostrof işarəsi deyə bilərik, elementi dəyişən daxil edirik və yaxud da, deməli, cüt dırnaq və hətta üç dırnaq şəklində də biz bunu qeyd edə bilərik. İndi, bunların hər biri haqqında mən məlumat verəcəm. Əslində bu apostrofla cüt dırnaq şəkildə printin verilməsi eyni şeydir. Yəni fərqli bir şey deyil, amma üç dırnaq şəklində verəndə artıq bunun fərqi var. Gəlin bu Python üzərində nümunə üzərində işləyək, baxaq. Baxdaq ki, print operatorunu qeyd eləyək. Print. Əvvəlcə mötərizə açıq, bağlayaq. Deməli, başlayın. Kapsül rejimindən çıxaq. Aha. Deməli, tutaq ki, dəyişən daxil edir. Dəyişən cümlə şəklində olur. Sətir tipli bir dəyişən daxil edirəm. Deyirəm tutaq ki, Müəllimə, mən də görüntü görmürəm. bu ciddi, onu da ekranı mən təkrar paylaşıram. Ekranı təkrar paylaşıram. Tekrar ekranı paylaştım. Demek deyirəm ki, print informatika dərsləri. Informatika dərsləri. İnformatika dərsləri və sonu dırnaq bağlı. Bu, təbii ki, sətir tipli veriləndir və sətir tipli verilənlər dırnaq içərisində qeyd olunur. Print operatorda da hər bir verilən bu dırnaq içərisində qeyd olunur. Qeyd elədikdən sonra biz sadəcə olaraq enter düyməsini vurmaqla artıq ekrana çıxış olaraq informatika dərsləri sözü, yəni çıxışa verildi. Eyni zamanda tək dırnaqdan istifadə eləsək də analoji qaydaya nəticə eyni olacaqdır. Bəs 3 dənə tək dırnaq hansı hallarda istifadə olunur? Bəzən elə cümlələr olur ki, cümlənin içərisində dırnaq işarəsindən istifadə olunur. Məsələn, bax, tutaq ki, belə bir cümlə deyim. Deyim ki, Sevinç dedi, dərslərinə həmişə hazır olur. Bax, belə bir cümlədir. Biz Azərbaycanla bilirik ki, Azərbaycan sintaksindən bilirik ki, deməli, Sevinç dedi sözünə sonra 2 nöqtə qoyulur və dırnaq içərisində onun ifadə etdiyi söz işlədilir. Yəni, dırnaq açır, dərslərinə hazır ol deyilir, sonra dırnaq bağlanılır. Bəs burada dırnaqlar bir-birinə qarışmasın deyə, məhz ona görə 3 dənə dırnaq işarəsindən istifadə olunur. Məsələn, bunun nümunə üzərində elə bu nümunəni yazaq. Print operatorunu qeyd edirik. Aha. Yazıram deməli. 3 dənə tək dırnaq. Deməli, Sevinç dedi. Sevinç dedi. Məlumə, görürsünüz görüntünü. Məlumə, xeyir, gəlmir görüntü. Görüş. Yəqin şəbəkə sizdənsə zəifdir. Paylaşdım. Bir dəqiqə bir daha paylaşım görüntünü. Aksana Məmə, siz görürsünüz ekranı. Hemen görürüm. Ha, onda Məmə, orada sizdə şəbəkədən siz zəiflik var. Yeniden qoşula bilərəm. Bəli, çıxın təzən qoşulun dərsə. Qəbul edəyəm, problem yox. Deməli, Sevinç dedi. Artıq dırnaq içərisində yazıram ki, dərslərinə həmişə hazır ol. Deməli. Qəbul Dərslərinə hazır olursun. Fərq yoxdur. Həmişə sözünü yazmasaq da. Və nəhayət sonda dırnağa bağlayıram. Görüntünü də bağlayarsınız zəhmət olmasa müəllimə. Deməli. Dərslərinə hazır ol.
Və bu iki dırnağı artıq bağladı. Bu dərslərində hazır ol sözü, sevincin sözüdür və biz onu dırnaq içərisində yazdıq. Ondan sonra biz üç tək apostroflar açdıq, deməli, mötəzənin içərisində qeyd elədik. Sonra yenidən tək apostrofla da həmin cümləni bağlayırıq. Daha sonra kənarda deməli enter düyməsini vursa, baxın görürsünüz sevinç dedi. İki nöqtə dərslərinə hazır ol. Deməli, dırnaqlar belə deyib, bir-birinə qarışmasın deyə, əgər ifadə etdiyimiz cümlənin tərkibində dırnaq işarəsi varsa, onda print operatoru başlayanda üç tək dırnaqla açırıq. Mötəzədən sonraki dırnaq işarəsini və sonu da həmin dırnaq işarəsi ilə bağlayırıq bu şəkildə. Sonra, printin özünün müəyyən parametrlər var. Gəlin, bu parametrlər nəzər salaq görə printin hansı parametrlər var? Deməli, printin parametrləri ilk növbədə yazırım end parametri. End parametri o deməkdir ki, cümlənin və yaxud da belə deyək, dəyərin sonunda hər hansı bir işarənin qoyulmasıdır. End parametrinin belə deyək, yazılış qaydası, sintaks yazılış qaydası end bərabərdir. Deməli, bu şəkildə dırnaq içərisində istənilən simvol, sual cümlənin sonunda hansı işarənin qoyacaqsa, deməli, bu şəkildə işarə olunur. Deməli, end parametri, sual cümləsi isə təbii ki, cümlənin sonunda sual işarəsi, nəqli cümləsi isə nöqtə qoyacaq və s. Yəni, cümlənin sonunda hansı işarəni qoyacaqsa, end parametrindən istifadə olunur. Başqa, set parametri var, separation sözündəndir. Set parametri artıq cümlənin, belə deyək, dəyərin sözlərə arasında, dəyərlərin arasında, belə deyək, istədiyimiz simvolu qoymaq üçün cümlənin sonunda yox, artıq yəni dəyərin sonunda yox, dəyərlər arasında müəyyən seçəcəyimiz işarəni qoymaq üçün bir əmrdir. Onu da yazış qaydası, dırnaq içərisindən tutaq ki, olsun, tutaq ki, ulduz. Bax bu şəkildə, hər bir nəyət nümunə verəcəm. Daha sonra drop n operatorunu keçəcəyik biz. Drop n new, yəni yeni sətrə keçmək üçündür. Yəni bir növ belə deyək, enter düyməsini əvəz edir. Nəsə bir söz yazırıqsa, həmin sözdən sonraki növbəti sözü yeni sətrə yazmaq istəyirsə, bu deməli də parametrin istifadə olunur. Drop t isə tab sözünü tab bildirir. Yəni sözlər arasında tab boşluğu qoymaq üçün istifadə olunur. Yəni 8 tab boşluğu biz bilirik ki, 8 simvol əvəz edir. 8 simvol boşluq qoymağı deməli qoymaq üçün bu parametrdən istifadə olunur. Və nəhayət ulduz parametrindən istifadə olunur. Ulduz parametri bildiyimiz vurma deyə bu sadəcə dəyərin əvvəlində qeyd olunursa, deməli həmin dəyərin bir dəyərin, yalnız bir dəyərin, bilinç dəyərdə söhbət getmir. Bir dəyərin belə deyək, simvolları arasında işarəni təyin edir. Məsələn, informatika sözüdür. İnformatika sözünün hər bir hərfin arasına əgər ulduz dəyərini biz əvvəlcədən vermiş isə hər bir hərfin arasına deməli müəyyən xət istəyirsə xət və yaxud da sual işarəsi istəyirsə sual işarəsi hər hansı bir simvolu yazılır. Və əgər ola bizim ki, bir neçə dəyər verirlərsə, o yalnız operator, print operator yalnız informatik ilk sözü götürür, belə deyək. Və növbəti, qeyd edeyim, növbəti parametri format parametridir. Format parametri haqqında da yazaraq qeyd edəcəm məlumatı. Deməli, baxaq, bu yazdıqlarımızın hər birini nəzərdən keçirək. Məlumə, görürsünüz ekranı? Bəli, bəli, görürüm. Hə. Deməli, belə, başlayaq ilk növbədə. Printin parametrlərindən biri end parametri. Yəni cümlənin sonunda, dəyərin sonunda biz hansı işarəni qoyacaq. Yəni end parametri bunun üçün istifadə olunur. Nümunə üzərində baxaq. Tutaq ki, deyirəm ki, print bir cümlə yazaq. Tutaq ki, deyirəm, mən vətənimi çox sevirəm cümləsini qeyd eləyək. Tutaq ki, başlığın dırnaq içərisində sətr tipli olduğuna görə mən ilk növbədə bunu dırnaq içərisində qeyd eləməliyəm. Yazıram mən vətənimi sevirəm. Mən vətənimi sevirəm deməli sətr tipli verilərini daxil etdik. Bəs bu cümlənin sonunda gəlin cümlənin olduğuna görə bunu
Neyiz? Cümlənin sonu biz əslən nöqtə də qoysaq, o print operator onu elə necə var elə çapa verəcəkdir. Amma sırf end operator nə iş görür, onu bilməkdən ötürü biz cümlənin sonuna nöqtə qoymuruq. Və dırnaqdan çöldə, deməli, bir dırnaqdan çöldə virgül işarəsini qeyd edirik və end operatoru sonra yazılış qaydasına uyğun end yazırıq. Və end bərabərdir, operatorun yazılış qaydasını biz necə dedik? End, dırnaq aç, dırnaq, dırnaqlar içərisində. Deməli, istədiyimiz cümlənin sonra nə işarəsini qoyuruq? Nəqli cümlə olduğuna görə biz nöqtə işarəsi qeyd edirik. Mən vətənimi çox sevirəm. Vəssalam. Artıq qeyd etdikdən sonra enteri vurduqdan sonra baxın, mən vətənimi sevirəm. Cümləsi ekrana çıxdı və sonda nöqtə işarəsi qeyd olunur. Mən yenə deyirəm, sadəcə end operator olmadan da nöqtəni ora qoysaq, qeyd eləsək, endi çapa gedəcəkdir. Sadəcə end operator nə iş görür, onu bilməkdən ötürü biz yəni bu nöqtə işarəsini end operator vasitəsilə göstərdik. Təsir nöqtə olmasın, sual işarəsi də qoya bilir. İstədiyimiz simvol, istədiyimiz məsələn, ulduz işarəsi olsun, fərq yox, nə işarəsi istəyiriksə, cümlənin sonunda həmin işarəni qeyd edir. Sonra keçək sep operatoruna. Mən dedim ki, sep parametri. Sep parametri dedik ki, print ilə ekrana veriləcək dəyərlər arasında hansısa işarənin qoyulmasını üçün istifadə olunur. Məsələn, nümunə üzərində bunu nəzərdən keçirək. Baxın. Yenə print əvvəlcə qeyd olunur. Printin qeyd edeyim ki, print operatorunun yazışı mötəzə ilə həmişə açılır, mötəzə ilə bağlanır. Tutaq ki, mən yazıram sevinç sözünü dırnaq içərisində və sevinç, sonra dırnağa bağlayıram və virgüllə hər birini ayırmalıyam. Sevinç olsun, çalışqan şagirddir. Hər bir sevinç çalışqan şagirddir cümləsini seçək və hər bir sözü bu zaman hamısını bir dırnaq içərisində qeyd eləməyəcək. Hər bir sözü ayrı aralıqda hərəsini cüt dırnaq, qoşa dırnaq içərisində qeyd eləyəcək. Sevinç, deməli, çalışqan şagirddir. Və hər dəfə də aralarında mütləq virgül işarəsini qeyd eləməliyik. Vəssalam. Sevinç çalışqan şagirddir. Bu üç sözü biz istəyir cümlə şəklində olsun. Gəlin, sevinç sözünü yenə unutduq, böyük hərflə yazaq. Şagirddir. Və sonda yenə bir daha virgül işarəsini qeyd edirik. Artıq sep operatoruna müraciət edirik. Sep operatorunda yazışı end operatoru kimidir. Sep bərabərdir dırnaq içərisində hansı bir simvol. Mən deyirəm ki, bəs bu sözlər arasında hansı simvol olsun? Deyirəm ki, iki sözlər arasında ulduz simvolu olsun və yaxud da tri simvolu olsun. Gəl defs yazaq. Sözlər arasında defs. Mən artıq deyirəm ki, ekranda necə? Sevinç çalışqan şagirddir cümləsi əks olunacaqdır və bu cümlənin sözləri arasında xətt işarəsi qeyd olunacaqdır. Baxın, gördüyünüz kimi sevinç çalışqan şagirddir cümləsinin hər bir sözləri arasında yəni tri işarəsi yazılmış oldu. Deməli, sep parametri nə üçündür? Sep parametri print ilə ekrana verəcəyimiz dəyərlər arasında hər hansı bir işarəni qoymaq üçündür. Vəssalam. Və növbəti deməli parametrə keçək. Ulduz parametri. Ulduz parametri nədir? Ulduz parametri hər hansı bir dəyərin elementləri arasında işarə qoyur. Bəyək sep parametri bir neçə dəyərdir, bir neçə sözlü sözlər arasında. Ancaq ulduz parametri sözün hərflərə, belə deyək ki, arasında işarə qoymağa imkan verir. Məsələn, bunu da bir nümunə üzərində nəzərdən keçirək. Deməli, print. Deməli, ulduz, əvvəl işarəni ulduz işarəsi qeyd edəyim ki, end step operatoru sonda qeyd olunursa, ulduz işarəsi əvvəldə qeyd olunur. Elə informatika yazaq, informatika sözünü biz hissələrə ayıraq. Deməli, informatika və dırnağı sonda bağlayırıq. Və mən bilmək istəyirəm ki, bu sözün simvolları arasında belə deyək, hərflər arasında hansı işarəni qoyum. Bunu bilməkdən ötürü yenə sep operatoruna eyni zamanda müraciət edəcəyik. Sep
bərabərdir. Deməli, təyin eləyək hansı işarəni qoyaq? Ta ki, deyirəm ki, bu sözün belə deyək, hərfləri arasına olsun. Ta ki, müsbət işarəsi qeyd edirik. Müsbət işarəsi. Əssalam, biz klaviaturun enter düyməsini bastıqda görürsünüzmü? Nəticə necə oldu? İnformatika sözünün hər bir hərflərinin arasına, hər bir hərfinin arasına demək müsbət işarəsi qeyd olundu. Əgər biz bura, mən qeyd edeyim, informatika sözündən başqa, məsələn, informatika, bir də dırnaq içində dərsləri sözünü yazsaydım eyni zamanda, onda dərsləri sözünə heç diqqət olmayacaq. Dərsləri sözü kənarda qalacaqdı. Sadəcə yenə eyni nəticəni görəcəyik ekranda. İnformatika sözü aralarında plus işarəsi qoyulmaqla hər bir hərfin şəkildə ekrana çıxacaq. Yəni, ilk birinci sözü, əlavə sözü yazmaq ehtiyac olmur. İlk sözün hərflər arasında müəyyən işarə daxil etmək üçün bu ulduz parametrindən istifadə olunur. Sonra biz qeyd elədik ki, drop in, drop t parametrlər də var. Drop in dedik ki, yeni sətir düşmək üçün bir parametrdir. Drop t isə aralarında tab işarə, tab sözünün başlanğıcı hərfidir. Tab, yəni 8 simvol qoymaqdan üçün sən iki simvol qoymaq üçün istifadə olunur. Məsələn, nümunə gətirək. Baxın, print. Tutaq ki, əvvəlcə drop n-i, yəni new line sözünün başlanğıcı hərfidir n sözü. Məsələn, deyim ki, informasiya. İnformatika dərsləri olsun, yenə onu qeyd edə bilərik, fərqi yoxdur. Deməli, informatika dərsləri yazaq. İndi dərsləri sözünü istəyirəm ki, növbəti elə bir növ drop in enter. Klaviaturla Word-də enter növbəti səhifə keçildi. Elə o onu əvəz edir bizdə. Artıq növbət dərsləri sözünü növbət səhifəsində yazmaq istəyirəmsə drop in-i qeyd eləməliyəm ilk növbədə əvvəlcə. Deməli dəyişikliyinə dil dəyişəndə hər dəfə bizdə problem yaranır. Nə bilmirik, yazacaq, yazmayacaq. Simvollar dil klaviaturada, yəni belə deyim, bu işarəni qoyaq, drop in dərsləri. Aha, artıq bunu qeyd etdik. İndi görək bu işarəni götürəcək ya yox. Aha, yox, götürmədi. Siz niyə? Mən belə deyək, əksi işarə bu şəkildə qeyd olmalıdır. Klaviaturadan yenə deyirəm, nasazlıq yarandı keçən dərsimizdə olduğu kimi. Bax, əslində belə en yox. Bax, enin yazılış qaydası bu şəkildə olmalıdır. İndi bu işarəni qeyd edirəm klaviaturadan, yəni götürmə. Amma belə yazanın necə var, elə çox açıqdır. Yəni, dediyimiz kimi, drop en verəndə ekrana necə enter düyməsini basmış kimi qəbul olunacaqdır və növbət sətirdən yazacaqdır. Aha, sonra növbəti tab, drop tab düyməsi nədir? Evet, sözlər arasında 8 simvol boşluq qoyur. 8 simvol boşluq qoymaq üçün, məsələn, informasiya dəstələri arasında drop in yox, mən o drop t yazsam, informasiya sözünü qeyd edəcək, 8 simvol boşluq qoyacaq, sonra dəstələri sözünü. Sonra növbəti parametri nəzərdən keçirək. Bir də var format. Format nədir? Format elə bir, bu əslində bu parametri növbət dəstələri biz daha geniş keçəcəyik. Belə deyək ki, əvvəlcə sistem... Gəl bir də nümunə yazaq, ən yaxşı sözdür. Gəl nümunə yazaq, nümunə üzərində biz öz dediyimizi ifadə edək, fikrimizi ifadə edək. A-ya bir, A qiymətini denə 6-nı, 6 qiymətini mənimsədək. B-yə tutaq ki, olsun, məsələn, 8 parametrini qiymətini mənimsədək. İndi print operatorunu yazırıq. Print. Aha, sonra. Növbəti addımda nə edirik?
İndi mən demək istəyirəm ki, sonda nəticədə ekranda yazsın, yaz qeyd olunsun ki, birə-bir yazı 5 və 5 deyirəm, 6 və 8-in cəmi 14-dür. Bax bu əvvəlcə mən 6 və 8-i yazmayacağam. Çoxluq şalesini nağa açıram iki növbədə. Deməli, çoxluq şalesi açıram və eyni zamanda bağlayıram. Üstə gələk. Yox, yox, çəkib dəstək. Deməli, çoxluq şalesini açıram. Sonra yenə demək istəyirəm ki, 6 və 8-in cəmi, digərləri sözünə yazıram. Cəmi. Tək ki, 6 və 8-in cəmi 14-dür. Yenə əvəzində sözü yazmıram. Bax, bu şaləni qeyd edirəm. 14-dür. Aha, yazdım. Daha sonra, yəni ifadəmiz belə deyək, bitdikdən sonra nöqtə şarəsini qeyd edir dırnaqdan sonra. Nəyə görə mən bu hər bir parametrin adını çəkirəm? Çünki düzgün yazılış qaydasını riayət eləməsək, sintaksis səhv bizə ekrana çıxardacaqdır. Ona görə mən hər dəfə onları xüsusən qeyd edirəm ki, siz də yazanda sizin üçün rahat olsun. Format əmrini yazıram. Yenə bir daha təkrar mötəzə açıram. Deməli, burada formatın deməli, yazıram. Mötəzə çərçivəsini yazıram. A deməli, virgül B və bir daha A plus B. Aha. Artıq bax, kənardakı mötəzə, ilk mötəzə, bax, print mötəzəsini açdıq və bağladıq. Sonra format sözündə mötəzə açdıq və mötəzəni bağladıq. Yəni, bu iki mötəzə biri formata aiddir, formatın bağlanmasıdır. Bir də print parametrinin bağlanmasıdır. Aha. Enter düyməsi vurdu. Bax, gördünüz, orada yazıldı. 6 və 8-in cəmi 14-dür. Bu nə deməkdir? Deməli, format parametri nə üçündür? Biz sadəcə olaraq A-nın, B-nin aldığı qiymətləri yazmırıq. Onun əvəzində çoxluq şarəsini istifadə edir. Belə ki, A-nın qiyməti birinci, belə çoxluq demək, fiqurlu mötəzə deyək. Birinci fiqurlu mötəzəyə, B-nin qiyməti ikinci fiqurlu mötəzəyə, A plus B cəminin qiyməti isə üçüncü fiqurlu mötəzəyə mənimsətmiş olduq. Belə, format parametrlər haqqında da biz məlumatı yazdıq. Bir də keçək indi input operatoru. Input operatoru nə iş görür? Input operatoru belə deyək ki, bir növ elə bir printerin tərsidir. Necə? Printerdə nəticə ekrana çıxırdısa, input operatoru da əmrləri daxil eləmək üçün istifadə olunur. Klaviaturdan daxil eləmək üçün əmrləri istifadə edirik. Və buna aid hər hansı bir daxil edir və hər hansı bir dəyişəni mənimsədirik onun qiymətini. Məsələn, tək ki, dəyişən olaraq deyirəm ki, kimisə hər hansı bir şəxsin tək ki, adını mən daxil eləmək istəyirəm klaviaturadan. Ona görə yazaq ad bərabərdir. Yəni, mən dəyişən olaraq A, B, C, D və s. də götürə bilərəm. Mən hansı bir söz də götürə bilərəm. Onun fərqi yoxdur. Biz keçən dərsində deyik ki, dəyişən olaraq müəyyən şərtlər var. O şərtlərə riayət etsək, bəzi şərtlərə riayət etsək və dəyişənin adında müəyyən simvollar var. Onlar çıxmaq şərti ilə müxtəlif simvollardan dəyişənin istifadə edə bilərik. Deməli, ad bərabərdir, yazıram. Yəni, mən bura input operatorunu daxil edirəm. Input. Aha. Daha sonra təkrar input operatoru özü də print operatoru kimi mötəzə içərisində yazılır. İçərisində yazıram verəcəyimiz əmri. Yəni, ad içərisində hansı əmri yazıramsa, bax, o əmr orada daxil. Yazıram ki, adınızı daxil edin. Dırnaq içərisində bunu qeyd edirəm. Adınızı daxil edin. Adınızı daxil edin. Dırnağı təkrar bağlayırıq və salam. Artıq daxil edin. İki nöqtə. Bax, iki nöqtə qeyd etmək lazımdır. Sonra klaviaturdan enter düyməsini qeyd etdikdən sonra artıq mənə imkan verir ki, görsünüz, klaviaturadan
məlumatı daxil, mən bir ad daxil edim. Tutaq ki, yazaram, yazım, tutaq ki, Aynur adını. Aynur. Aynur. Bir dəqiqə. Hə, sintaksis səhv var. Qeyr səhv. Olsun. Aha, mürtəzən. Hə, bəlkə burada bir dəqiqə. Tək dırnaqdan istifadə edeyim. Təkər yazıyor. Burada mən onun idilini faalda açsaydım, üzerine dəyişdirə bilərdim. Burada dəyişdirə mümkün deyil. Keçən də dedi ki, dəyişdirilmək üçün faalda new file verir, yaddaşa verir. Orada nə istəsək, həmin an dəyişiklik edirik və nəticə burada ekranda göstərəcəkdir. Yəni, bir də təkər yazmıram. Misal üçün, burada cüt dırnaq yox, mən tək dırnaq içərisini qoymalıydım və salam. Və bir də input aparatını aç, input aparatını daxil eləmişəm. Və mörtəzəni burada açmışam, burada da bağlamaq lazım idi. Bir mörtəzə də əsk etdi və salam. Artıq bunları təkər yazmam. Təkər yazsaq, anı adı deməli, daxil edilmiş olacaqdır. Deməli. Dedim ki, əgər mən klaviaturadan 4-5 qiymətlə yazsam, artıq o onu sətir tipi kimi qəbul edəcəkdir. Məsələn, bunu adi qaydada sizə göstərim. Bax, deyirəm ki, A-ya məsələn, yenə input operatorunu biz yazmışıq. Deyirəm ki, məsələn, olsun A-ya A bərabərdə input əmrini vermişik. Mən nəyi izah eləmək istəyirəm? B-yə də takib vermişik yenə input. Yəni input nədir? B-yə qiymət hələ verməmişəm. Deyirəm klaviatura da daxil edilsin bu qiymətlər. Və nəhayət C cəmi tap. C olsun A plus B. A-nın B-nin cəmi. Biz dedik axı klaviaturadan daxil ediriksə qiyməti. Onu sətir tip kimi qəbul edəcəkdir. Printsi. Çapı da bu şəkildə geçsin. İndi biz bunu yazarıq. İndi hələ mən deməli prints. C. İndi A-ya, B-yə biz qiymət daxil edirik. 32 yazıram, tutaq ki, A üçün, nə bilim, B üçün yazıram, olsun, tutaq ki, 75. Və bunların cəmi tap bizdən tələb olunsa, biz, mən hər dəfə enter vurub bu qiymətlər daxil edirsə, 32-75. Bax, təsəvvürlə, 32-75 yazacaqdır. Niyə? Çünki klaviaturadan o mətin tipi olaraq, string tipi olaraq bax, gedir. Input vasitəsindən daxil edilən hər bir simvol string tipi kimi Python proqramlaşma dili tərəfindən qəbul edilir. Əgər mən bunun cəmini tapmaq istəyirəmsə, sadəcə olaraq string sözünün qabağına int əmrini qeyd edirəm, yəni integer. Əmrini qeyd eləməliyəm və s. Bəsit bir dənə nümunə gətirəm, hələ input operatorunu demirəm. Bax, sadə bir nümunə gətirim. Yazıram ki, tutaq ki, int. İnt nədir? Sətir tipinə, sətir tipini tam tipə çevirmək üçündür. İnt, tutaq ki, klaviaturadan daxil edəm, dırnaq içərisində 5. Biz bilirik ki, dırnaq içərisində hər hansı bir ədəd yazılır, rəqəm olsa yazılırsa, deməli o dırnaqdasa onu rəqəm kimi yox, simvol kimi, sətir tipində qəbul edəcəkdir. Deməli, dırnaq içərisində 5 sətir tipini int də tam ədədə çevirməkdir. Enteri vursaq, artıq 5 qiyməti alacaq. Niyə? Çünki int vasitəsi ilə biz sətir tipini tam ədəd tipinə çevirdik. Bəs əksinə, mümkündür prosesi, yəni ədəd tipini sətir tipinə çevirmək mümkündür? Bəli, mən sadəcə string əmrini klaviaturuna daxil edirəm. Tutaq ki, sətir tipində olsun int. İç yazmasaq da olar. Qoy sətir tipində bir dənə 45 olsun. Bax, belə bir ədəd. Bilirəm ki, 45 ədədi tam integer tipindədir də. Mən o string verməklə, o artıq növbət sətri keçəndə olacaqdır ədəd. Yəni, onu gördünüz, dırnaq içərisində 45 yazdı. Deməli, integer tipini sətir tipinə çevirmək üçün sadəcə qarşısında int yazmaq kifayətdir. Sətir tipində deməli, integer tipini sətir tipinə çevirmək üçün baxışın sadəcə qabağını STR yazmaq kifayətdir. Və əksinə sətir tipində integer tipinə çevirmək üçün int yazmaq kifayətdir. Belə. Sonra bir də şərhlərə nəzər yetirək. Şərhlər nədir? Şərhlər baxın, tutaq ki, bir dəqiqə.
baxın. Əslində şər, belə deyək, kommentariya, öz fikrindir. Bu əslində çapa getmir, print operatoru biz onu yazdıqsa da, onun əmri yazırıq düzdür, onun cavaba çap olaraq getmir, yəni onun heç bir əhəmiyyəti yoxdur. Şər yaza bilərik ki, tutaq ki, A və B dəyişənin qiymətindən klaviyyatordan daxil edin deyib, məsələn, A-ya input, B-ya input kimi, yəni əmrləri mən qeyd etsəm, lazım qədər yazsam, nəticə etibarilə proses cavab alınacaqdır. Mən klaviyyatura mənim qiymətləri yazmaqla cavab alınacaq. Ancaq şərh orada göstərməyəcək. Şərhin orada heç bir əhəmiyyət yoxdur. Bu tək sətirli şərhlər üçün nəzərdə tutulmuş bu DS şərhi. Çox iki sətirli və ya da çox sətirli şərhlər üçün isə üç qoşa dırnaqdan istifadə olunur. Yəni tək sətirli şərhlərdən istifadə olunmalıdır. Və salam. Dərsimiz bu qədər. Yəni elə bir mən qeyd edim ki, çətin dərs deyil. Dərsimiz bu qədər müəllimlər. Sağ olun.